Deməli, biz dedik, yuxarıdakı müqayisə operatorları ilə tanış olduq. Yəni, bərabərdir, böyükdür, böyük bərabərdir, kiçikdir, kiçik bərabərdir və fərqlidir. İndi isə gəlin digər müqayisə operatorları ilə tanış olaq. Həmin müqayisə operatorlarına, digər müqayisə operatorları bunlardır. Between, daha sonra in, like və isn't. İndi gəlin biz bu müqayisə operatorları ilə tanış olaq. İlk olaraq between müqayisə operatoru ilə tanış olaq. Between müqayisə operatoru dəyər aralığında olan deyək ki, sətirləri qaytarır. Yəni hər hansı bir diapazon var, aralıq var. Həmin aralığı düşən məlumatları ekrana gətirir. Tutaq ki, bizdən əmək haqqısı deməli 2500 və 3500 və yaxud da ki, əmək haqqısı 6000 və 12000 aralığında olan əməkdaşların siyahısını ekrana çıxartmaq istəyirlər. Gəlin bunun üçün biz between-dən istifadə, between müqayisə operatorundan istifadə edərək həmin sorğunu yazaq. Yazırıq select ulduz from employees veya salary. Burada yine eyni səviyyə getirir, səviyyə olsa salary between tutaq ki burada olsun biz de dedik 12000 və 6000 intervalı arasında. Baxın burada bizdə deyək ki diapazonda aşağı sərhəd var, bir də yuxarı sərhəd var. Və bu deyək ki between üzrə biz axtarış edən zaman aşağı sərhəddə və yuxarı sərhəddə olan dəyərlər özləri də daxil olmaqla. Yəni ekrana çıxaracaq nəticənin içərisində 6000 və 12000 özü daxil olmaqla həmin intervalda aralıqda olan bütün məlumatları ekrana çıxaracaq. İndi gəlin məsəl üçün bir axtarış edək sorğu vasitəsilə. Baxın görürsünüz bizə məsəl üçün məlumatlar çıxartdı. Məsələn baxın burada 6000, yəni aşağı sərhədin özü daxildir, yəni görünür. 12000 bilmirəm dəqiq. Məsəl üçün konkret olaraq götürək 10000. Artıq 10000 var. Yəni 12000 yerinə yazaq 10000. Nəyə görə? Çünki biz qeyd etdik ki, aşağı və yuxarı sərhədləri özləri daxil olmaqla həmin intervalda aralıqda olan dəyərlər ekrana gəlir. Məsəl üçün indi biz axtarış etsək. Baxın məsəl üçün 6000 var. 6000 və 10000. Baxın görürsünüz 10000 dəyəri. Yəni between üzrə axtarış edən zaman, yəni həmin deyək ki, diapazon aşağı sərhəd və yuxarı sərhədlərin özləri daxil olmaqla həmin aralıqda olan məlumatları ekrana çıxardı. Burada məsəl üçün diqqətli olmaq lazımdır. İlk olaraq yuxarı sərhəddə, aşağı sərhəddə yazmaq lazımdır. Üzr istəyirəm. Daha sonra yuxarı sərhəddə. Məsəl üçün biz burada yerlərini dəyişsək, məsələn burada yazsaq 10000 10000, burada yazsaq 6000, yəni birinci yuxarı sərhədin dəyərini daxil edib, ikinci aşağı sərhədin dəyərini daxil edəcək. Artıq bizdə sorğu nəticə qaytarmayacaq. Ona görə ilk olaraq ən balaca dəyəri, yəni aşağı sərhədin dəyərini daxil edirik. Daha sonra isə yuxarı sərhədin dəyərini daxil edirik. Burada yazırıq 6000, daha sonra yazırıq bura 10000. Axtarış etsək biz və nəticədir. İndi biz rəqəm tipi üçün bu axtarış etdik. Yəni bu 6000 12000 arasında olan məlumatlar ekrana çıxır. Yəni tarix dəyərləri üçün də məsələn edə bilər. Yəni yazaq burada select ulduz from employees veya hire date between deməli olsun 1 yanvar, məsələn 1 yanvar tutaq ki 2003-cü ildən and olsun məsələn bizdə 1 yanvar məsələn olsun 2005-ci ilə qədər 2003 il olmuş.
de yazıq. 03 burada da yazırıq. Məsəl üçün 04 2005-ci ilə qədər. Yəni olan məlumatlar. Gəlin bu sorğunu işlədək biz. Yəni burada da yəni bir yan var özü daxil olmaqla bir də aşağı sərhəd olan bir yan var 2003-cü il özü daxil olmaq və bir yan yuxarı sərhəddə olan bir yan var 2005-ci ilin özü daxil olmaqla həmin aralıqda olan bütün dəyərləri gətirir ekrana çıxardır. Yəni bitvin operatoru dedi ki, nə edir? Müəyyən dəyər aralığında olan sətirləri ekrana ekrana gətirir. Digər müqayisə operatorumuz isə bizim in operatorudur. Gəlin indi in operatoru necə işləyir? Yəni onunla tanış olaq. Yəni müqayisə operatorunun işləmə prinsipi necədir onunla tanış olaq. Baxın, yuxarıda biz fikir verdiksə, yəni burada hər hansı bir dəyəri aşkar şəkildə bir dənə dəyər axtardıq. Yəni, baxın, əmək haqqı 6000-ə bərabər olan və yaxud da ki, əmək haqqı 6000-ə, yəni konkret bir dəyər. Məsələn, baxın, burada biz ancaq əmək haqqı 6000 olanları ekrana çıxartmışıq. Ancaq, məsəl üçün, bizdən istəyə bilərlər ki, əmək haqqı 6000, 8000, məsəl üçün, 3600, 3500, 10000 olan əməkdaşların siyahısını ekrana çıxarır. Onun üçün bir nə edirik? Baxın, məsəl üçün, onun üçün yazırıq. Select, ulduz, from, employees, veya deməli, salary, in. Və, məsələn, tutaq ki, biz nə istəyirik? Əmək haqqısı 3500, 3600, bundan başqa olsun 7900, 8000 və 10000 olan əməkdaşların məlumatları ekrana çıxır. Baxın, in operatoru nə edir? In operatoru, yəni burada olan siyahıda olan dəyərləri, siyahıda olan dəyərləri. Baxın, bu sorğunu işləmə prinsipi belədir. Yəni burada olan bu dəyərləri 3500, 3600, 7900, 8000, 10000 bu dəyərləri, yəni dəyərlərin siyahısını salary kolumunda, baxın bu kolumda olan, yəni bir dənə indi ümumi axtarış verək. Məsələn bu kolumda olan, yəni bu salary kolumunda olan bütün dəyərlərlə bir-bir müqayisə edir. Yəni biz yuxarıda yazmışdıq məsəl üçün, bunu sizə də yazmışdıq. Və ya salary bərabərdir 6000. Bu nə idi? Burada necə idi proses? Yəni, bu aşkar şəkildə qeyd olmuş 6000 dəyərini salary sütununda olan bütün dəyərlərlə müqayisə edir. Yəni, indi isə in operatorunda isə, baxın, bu siyahı, in operator belə işdir. Bu siyahıda olan, yəni bu siyahıda olan dəyərləri bir-bir hansı sütunda olan dəyərlərlə bir-bir müqayisə edir. Yəni, ilk olaraq tutaq ki, gəlir, birinci götürür. 3500-ü bu salary sütununda olan dəyərlərlə müqayisə edir. O şərt ödəndisə, onu ekrana çıxar. Sonra keçir 3600-ü müqayisə edir. Yəni, əmək haqqısı 3600-ə bərabər olanlar varsa, onları da götürür. Daha sonra 7900-ü götürür, müqayisə edir. Yəni, bir-bir bu siyahıda olan dəyərləri, yəni bu siyahıda göstərmiş dəyərləri bir-bir salary sütununda olan dəyərlərlə müqayisə edir. Şərti ödəyən sətirləri ekrana çıxardır. Hansılar ki, hansı sətirlər şərti ödəyirsə, həmin sətirləri ekrana çıxardır. Hansı ki, sətirlər şərti ödəmirsə, onları ekrana çıxardır. Gəlin, məsəl üçün, indi bir dənə bunu işlədik. Məsələn, baxsaq, gördünüz, məsəl üçün, həmin şərtləri, bunun siyahıda olan, dəyərləri ödəyən, yəni burada olan dəyərlər bir-bir müqayisə elədi salary kolumla. Hansı deyək ki, salary kolumunda olan dəyərlər, bu list olan dəyərlərlə uyğun olanları ekrana çıxartdı. İndi biz bir rəqəm tipi üçün baxdıq. Yəni, baxın, burada employee ID tipi də rəqəmdir. Məsəl üçün, salary də, departament ID-dir. Baxın, ona görə biz dedik ki, rəqəm tipləri üçün, rəqəm tiplərini daha doğrusu, tək dırnaq içərisində yazmırıq. Və nə eləyirik? Tək dırnaqsız yazıq. Rəqəm tiplərini tək dırnaqsız. İndi gəlin, bir dənə də nümunəyə baxaq. Simvol tipləri üçün select, məsəl üçün, ulduz, from, employees, veya deyək ki, bir də olsun,
last name in mürtəzə açırıq, bağlayırıq. Baxın, biz əvvəldə dərsin əvvəlində qeyd etdik ki, simvol tipləri registrə həssasdır. Yəni tək dırnaq içərisində yaza bilərik tarix tiplərini, bir də simvol tiplərini. Simvol tipləri dedik registrə həssasdır. Ona görə növbəti dərsimizdə dedik bu deyək ki, problemi necə aradan qaldırıq, onunla tanış olacağıq. Hələlik isə biz yəni last name kolumunda məlumatlar, yəni last name sütununda məlumatlar necədirsə, yəni in siyahısında da həmin qaydada özümüz yazırıq. Məsəl üçün yazırıq king. Burada necədir? Deyirik ilk simvol böyük, digərlər balaca hərflə. King, daha sonra Smith. Bundan başqa Smith, məsəl üçün Olsen. Bir dənə də yazaq Olsen. Olsen. Məsəl üçün bunları yazaq, kifayət edər məncə. Gəlin bunlar üzrə axtarış edək. Burada hər hansı bir səhv oldu və ya last name. 2 dəqiqə burada nə səhv baş verdi. Aha, burada biz select sözünü düz yazmamışıq. Ona görə select sözünü düz yazmamışdıq. Ona görə bizdə səhv verdi. Yəni bax axtarış etsək baxırıq. Baxın burada məlumatlar hansılar ki bu last name kolumunda, yəni sütunda olan dəyərləri bizim bu siyahıda qeyd etdiyimiz dəyərlərlə müqayisə edir. Hansılar ki bu şərti ödəyir, həmin sətirləri ekran çıxardır. Gəlin bir dənə də tarix tipi üçün belə bir nümunəyə baxaq. In operator üçün yazırıq select ulduz from employees veya hire date məsəl üçün in tutaq ki bizdə olsun məsəl üçün deyək in mürtəzəni açırıq daha sonra bağlayırıq olsun bizdə məsəl üçün burada 30 yanvar 2004-cü il daha sonra olsun bizdə deyək ki 23 fevral deyək ki 2 fevral 2007-ci il və yaxud bir dənə ümumi sorğu edək baxaq hansılar varsa məsəl üçün 21 may məsələn 28 sentyabr 2005-ci 28 septembr məsəl üçün 2005-ci. Baxın məsələn tarix tipləri üçün in deyək ki operatoruna aid bir nümunəyə baxdıq. Yəni hər məlumat tipi üçün bu şəkildə biz axtarış edə bilərik. Yəni rəqəm tipləri üçün bu qaydada in operatorundan, simvol tipləri ilə bu qaydada və bir də tarix tipləri üçün. Yəni bu qaydada axtarış edə bilərik in operatorunda. Yəni qeyd etdik ki, in operator necə işləyir? Burada olan dəyərləri, yəni bu siyahıda listdə olan dəyərləri kolumda, yəni sütunda olan dəyərlərlə müqayisə edir. Hansılar o şərt ödəyirsə onları ekrana gətirir. Yəni digər müqayisə operatoru olan like operatoru necə işlədiyinə baxaq. Yəni like operatoru nə zaman istifadə olunur və nədən ötürü istifadə olunur. Baxın biz indiyə qədər baxdığımız nümunələrdə hamısında yəni konkret tam dəyər üzrə. Yəni konkret olaraq aşkar şəkildə dəyər qeyd etmişik. Baxın bu tarixdir, addır və yaxud da bu dəyər rəqəm tipi əmək haqqlardır. Yəni bu şəkildə dəyər qeyd etmişik. Ancaq bəzən bizə lazım olur ki, axtarış edəcəyimiz məlumatı tam bilmirik. Yəni onu müəyyən hissəsi üzrə axtarış edəcək. Yəni müəyyən şablon üzrə axtarış etmək lazım olur. Müəyyən hissəsi üçün. Məsəl üçün tutaq ki bizdə hər hansı bir deyək ki ödənişlər var. Ödənişlər keçir məsəl üçün. Həmin ödənişdə məsəl üçün müəyyən biz ad formalaşdırırıq.
həmin ad üzrə deyək ki, indi tam bilmirik, adı tam bilmirik. Yəni adın müəyyən hissəsi üzrə və yaxud da adın təkcə adını qeyd edirik. Yəni ad üzrə axtarış edirik. Məsəl üçün bizdən tutaq ki, employees cədvəlində adı böyük W hərfi ilə başlayan əməkdaşların siyahısını istəyirik. Onun üçün biz nə edirik? Yəni like-dan istifadə edərək həmin biz deyək ki, sorğunu yazaq. Yazırıq select ulduz from employees veya first name like böyük S hərfi ilə. Yəni böyük S hərfi ilə başlayan böyük S deməyə böyük W ilə başlayan əməkdaşların siyahısını ekrana çıxartmaq istəyirik. Yəni baxın bunun üçün nə edir? Yazırıq tək dırnaq içərisində W və ondan sonra faiz işarəsi qoyuruq. Yəni bu onu nəyə göstərir? Bu onu bildirir ki, baş hərfi, yəni X simvolu W ilə olan və ondan sonrası hansı simvola başlaması artıq bizim üçün maraqlı deyil. Biz istəyirik X simvolu W hərfi ilə başlayan məlumatlar əldə edək. Onun üçün məsəl üçün like-dan istifadə edərək sorğumuz bu şəkildə yazılır. Və axtarış etsək, məsələn görürsünüz, yəni burada first name kolumunda X simvolu böyük hərf W hərfi ilə olan məsəl üçün məlumatları ekrana çıxartdı. Məsəl üçün biz burada indi təkcə simvolu yox, tutaq ki 4 simvolu yaza bilərik. Məsəl üçün istəsək məsəl will məsəl bu şəkildə axtarış edək. Məsəl üçün bu məlumatları gətirsin. Yəni müəyyən şablon üzrə. Yəni görürsüz adın tam hissəsini yox, ad üzrə tam deyil, müəyyən hissəsi üzrə axtarış edir. Məsələn, bunun üçün deyək ki, yazsaq axtarış. Görürsünüz, məsələn, ancaq bizim verdiyimiz şablona uyğun olan, yəni bu hissəsi üzrə başlayan, bu hissə üzrə başlayan sözləri, deyək ki, məlumatları ekrana gətirdi. Bundan başqa bizə lazım bu, yəni hansı simvol, yəni biz qeyd etdiyim, verdiyimiz deyək ki, şablon üzrə, yəni əvvəli sözün əvvəli bu və qeyd etdiyimiz burada şablon üzrə başlayan məlumatları ekrana çıxıb gətirdi. İndi bəzən olacaq ki, məsəl üçün bizdə deyək ki, başlanğıcı yox, hər hansı bir sözün deyək ki, özün aralığında məsəl üçün olanları gətirək. Yəni böyük bir sözdür məsəl üçün. Onun içərisində məsəl üçün müəyyən hissəni bilirik. Məsəl üçün həmin hissə üzrə axan. Tutaq ki, məsəl üçün burada 103 nömrəli Aleksandr var, məsəl üçün. Aleksandr sözün, məsəl üçün burada first name-də olan sətirlər içərisində, məsəl üçün, sözün içərisində xan, məsəl üçün, xan belə deyək də, olan məlumatları ekrana gətirir. Məsəl üçün, yazırıq select, ulduz və yaxud da ki, biz hər hansı bir deyək ki, first name-də, first name kolumunda olan məlumatların içərisində evə sözü olan məlumatları ekrana çıxartdılar. Yəni, bunun üçün neydi? Yazıq from employees veya first name like. Məsələn, bu zaman biz deyirik ki, yəni bu sözün içərisində, hər hansı məsələn bu sözün içərisində evə olan məlumatları ekrana. Onun üçün neydi? Hər iki tərəfə faiz işarəsi yazırıq. Məsələn, yazırıq evə. Məsələn, bu şəkildə axtarış etsək, məsələn, baxın, görsünüz, məsələn, Steven sözündə, görsünüz, evə sözü, məsələn, burada qeyd etdiyimiz bu şablon, məsələn, bu sözlər Steven sözündə var. Məsələn, baxın, görsünüz, evə. Burada baxsa, evə, məsələn. Yəni, bu nə eləyir? Bu, hər iki tərəfdə faiz işarəsi olanda, məsəl üçün, həmin axtardığımız sətirlərdə, yəni, sözün içərisində, həmin bizim qeyd etdiyimiz şablon varsa, gedib onu tapıb gətirir. Bəzən bizə lazım olacaq ki, məsəl üçün, bundan başqa, məsələn, hər hansı bir əvvəlində və yaxud ortasında yox, konkret olaraq sonunda məsəl üçün. Tutaq ki, sonu R hərfi, R ilə bitən, məsəl üçün, əməkdaşların siyahısını istəyirlər bizə. Onun üçün neyli yazırıq? Select, ulduz, from, employees, veya first name like. Yəni sonunda olanda əvvəlində necə idi? Şablon, daha sonra faiz işarəsi.
sözün içərisində bizim qeyd etdiyimiz şablon üzrə axtarmaq istəyiriksə, hər iki tərəfdə faiz işarəsi var idi. Əgər sonunu istəyiriksə, o zaman faiz, daha sonra bizim qeyd etdiyimiz, məsələn, şablon yazılır, məsələn, R. Məsələn, bu şəkildə axtarış etsək. Bu şəkildə axtarış etsək, məsələn, görürsünüz, məsələn, bir dənə R, məsələn, sonu R hərfi ilə bizim qeyd etdiyimiz bu şablonla bitən bir dənə sətir var. Yəni, gedib həmin məlumatı tapıb ekrana gətirdi. Bundan başqa bəzən bizə lazım olacaq ki, məsəl üçün, tutaq ki, biz ilk simvolu bilmirik, amma istəyirik ki, bizə ikinci simvolu, o hərfi ilə bitən, məsəl üçün, əməkdaşların siyahısını ekrana çıxar. Onun üçün yazırıq select ulduz from employees veya deməli first name like ilk simvolu bilmirik biz burada. Onun üçün neydi? Altdan xətt. Baxın bu şəkildə. İkinci simvolumuz dedi hansı hərf olsun? O hərfi. Balaca o hərfi. Baxın burada bu qaydada axtarış etsək. First name like. Burada faiz işarəsini unutmuşuq. Məsələn, bu şəkildə yazsa faiz. Axtarış edək. Məsələn, bu zaman görsün. Məsələn, ilk simvolu, məsələn, first name-də baxın, ilk simvolu nəzərə almır. Yəni, ikinci simvolu o hərfi ilə, o hərfi, balaca o hərfi olan bütün məlumatları ekrana gətirdi. Aha. Baxın, yəni, biz burada gördük ki, ilk simvolları nəzərə almadan, ikinci simvolu o hərfi olan bütün məlumatları ekrana gətirdi. Baxın, biz dedik ki, simvol tipləri registra həssasdır. Baxın, biz burada böyük o hərfi yazsaq. İkinci simvolu, yəni böyük o hərfi olanı ekrana gətirir. Artıq bizdə burada nəticə ekrana gəlməyəcək. Nəyə görə? Çünki first name-də ikinci simvolu böyük hərflə deyil. Ancaq first name sütununda ancaq ilk simvol böyük hərflədir. Baxın, məsələn, axtarış etsə, görürsün, heç bir nəticə gəlmədik. Ona görə yenə deyil, qeyd edirik ki, simvol tipləri registra həssasdır. Baxın, məsəl üçün, burada ola bilər ki, bizdə ilk simvolu nəzərə alınmadı. Məsələn, baxaq. Məsələn, tutaq ki, bizə, tutaq ki, Aleksandr sözündə dördüncü simvolu X. Gəlin, başqa bir nümunəyə də baxaq. Tutaq ki, bizə ilk üç simvolu nəzərə alınmadı. Yəni, ilk üç simvolunu biz bilmirik nədir? Dördüncü simvolu X hərfi olan məlumatlar ekrana çıxar. Onun üçün nə edirik? Baxın, burada yazırıq. 1, 2, 3, 3-dən altdan xətt. Və ondan sonra X balaca hərflə, çünki dedik ki, first name kolumunda X simbol ancaq böyük hərflə olur, digər simbollar balaca hərflə yazılır. Və simbol tipləri də qeyd etdiyimiz kimi registra həssas olduğu üçün, yəni biz bu kolumda hansı şəkildə məlumatlar saxlanırsa, həmin qaydada axtarış etmək. Gəlin, indi axtarış edək biz burada. Baxın, görürsünüz, məsələn, 3 dənə sətir. Baxaq, hamısında, məsəl üçün. Üçü nəzərə almadan dördüncüsü X olan deyək ki, məlumatları ekrana gətirdi. İndi gəlin yoldaşlar digər mübahisə operatoru olan izdun ilə tanış olaq. Yadınıza gəlsə, keçən dərsimizdə biz dedik, null dəyərlər, yəni istifadəyə yararsa, istifadə ona bilməyən mənasını verir. Yəni, null dəyəri sıfır demək deyil, sıfır rəqəmdir. Null dəyər probel, yəni boşluq demək deyil. Probel, yəni boşluq simvol tipidir. Yəni, null dəyəri istifadəyə yararsız, istifadə oluna bilməyə, yəni bu mənanı verir. Tutaq ki, məsəl üçün, baxın, bizdə burada ümumi olaraq bir dənə select ulduz from employees. Məsələn, ümumi bir axtarış verək burada. Buradan baxsaq, məsələn, biz. Burada biz, gəlin yoldaşlar, manager ID-si null olan dəyərləri ekrana çıxardı. Onun üçün biz nə edirik? Yəni, biz dedik ki, null dəyəri sıfır deyil. Yəni, sıfır rəqəm. Məsələn, yazsaq, veya
manager, manager ID bərabərdir məsəl üçün. Deyək ki, null məsəl üçün. Null o bizə nəticə qaytarır. Çünki nəsə nulla bərabər ola bilməzdir. Dedi ki, null nədir? Təyin olmayan, müəyyən olmayan məsəl üçün. Ona görə məsəl üçün null dəyərləri əldə etmək üçün null dəyərləri üzrə məlumatlar üzrə axtarış etmək üçün yəni şərti yoxlamaq üçün is null-dan istifadə olunur. Məsələn baxın burada yazsaq və ya is null. Yəni bir dənə baxın menecer ID-si null olanı və yaxud da bu commission PCT kolonu var. Yəni komissiyaların saxlandığı. Həmin deyək ki komissiyalar null olan dəyərləri ekrana gətirmək istəsək onun üçün biz nə edirik? Sorğumuzu bu şəkildə yazırıq. Select ulduz from employees where where commission is null və bizdə artıq null dəyərləri ekrana gətirir. Yəni hansılar boş nulldur, yəni həmin məlumatı baxın, məsələn baxsaq burada həmin kolumda bütün dəyərlər nulldur. Yəni digər müqayisə operatorlar dedik hansılardır? Between, in, like və deyək ki is null operatorlar.